Aqrar Subsidiya Şurasının qərarına əsasən bu ildən etibarən 10 hektar və daha çox sahəsi olan fermerlərin torpaqları aqrokimyəvi analizlərə cəlb olunacaq. Artıq Kənd Təsərrüfatı Nazirliyinin regional aqrokimya laboratoriyalarında torpaq analizlərinin götürülməsinə başlanılır. Torpaq analizlərinin nəticələri payızlıq əkinlərin monitorinq nəticələri ilə birlikdə elektron kənd təsərrüfatı informasiya sisteminə daxil ediləcək və bundan sonra fermerlərə əkin subsidiyalarının ödənilməsi həyata keçiriləcək. Nazirlik tərəfindən elektron kənd təsərrüfatı informasiya sistemindəki məlumat əsasında torpaq sahəsi 10 hektardan çox olan fermerlərin siyahları hazırlanaraq rayonlara göndərilib. Dövlət Aqrar İnkişaf Mərkəzləri fermerlər arasında müvafiq məlumatlandırma işləri apararaq onlara müəyyən olunmuş müddətdə torpaq analizi verməyi tövsiyə edir. Fermerlər arasında da torpaq nümunələrindən analiz verməyə maraq böyükdür. Torpağımızın bəzi yerlərində şoranlar var, bəzi yerlərində görürsüz əkilən bitki məhsulu çox xırda olur, məhsul az olur. Yəni heyda çox məhsul əldə edə bilmədiyimizə görə bu il analiz verməyə qərar aldıq ki, görək torpağımızda nə çatmır. Gübrələri vaxtı-vaxtında vermişdim. Təbii ki, mən fermerəm, yəni bu işin mütəxəssisi deyiləm. Əsas odur analiz verəm, mütəxəssis məsləhəti alam. Yəni biz öz yanımızdan kör təbii deyək də belə torpağın müalicəsini elədik. Yenə də ona baxmayaraq nəticəmiz yenə elə ürək açan olmadı. Bu ildə istədik ki, bir mütəxəssis nəzarətində olsun işimiz ki, daha yaxşı məhsul əldə edək. Torpaqların aqrokimyəvi analizi fermerlərə torpağın qida elementlərinə olan ehtiyacını, bitkiyə lazım olan gübrə növünü müəyyənləşdirmək üçün əlavə imkan yaradır. Kənd Təsərrüfatı Nazirliyinin tabeliyində olan regional aqrokimya laboratoriyalarında baza analizlər daxil olan paketin bir nümunə üçün qiyməti 28 manat təşkil edir. Analiz üçün əkin sahələrində hər 5 hektardan bir nümunə götürülməsi məqsəd uyğundur. Bu analizlər dəqiqliklə olunarsa, tövsiyələr dəqiqliklə verilərsə, nəticədə qazanan tərəf fermerdir. Çünki artıq bilir ki, bunun torpağında hansı qida elementi çox, hansı qida elementi azdır və nəticədə ona uyğun gübrə tətbiq edilməlidir həmin o torpağa. Ona görə də, yəni, belə deyək də, fermerlər məsləhət görülür ki, torpaqlarını analiz elətdirsinlər. Çünki burada analizlər hamısı milyonda bir yəni dəqiqliklə işlənilir və nəticədə sonda fermerlərimizə lazımi tövsiyələrimizi veririk. Torpaq nümunələrini fermerlər özləri gətirə bilərlər. Bununla bağlı artıq torpaq nümunələrinin hansı qaydada götürülməsinə dair təlimat hazırlanıb. Təlimat istər Nazirliyin müvafiq qurumunun saytında, istər sosial şəbəkələrdə yerləşdirilib. Bununla bağlı maarifləndirmə işi aparılıb və həmin nümunələr gətirildikdən sonra Kənd Təsərrüfatı Nazirliyinin müvafiq qurumlarının tabeliyində fəaliyyət göstərən aqrokimya laboratoriyalarında təlimata uyğun olaraq analiz olunur və analizin nəticəsi qısa müddətdə fermerlərə verilir. Xatırladaq ki, Kənd Təsərrüfatı Nazirliyinin Respublikanın 11 bölgəsində ən müasir avadanlıqlarla təhsis edilmiş regional aqrokimyəvi laboratoriyalar fəaliyyət göstərir. Bu laboratoriyalarda fermerlərə torpağın tərkibi ilə bağlı ən müxtəlif analizlər vermək imkanı yaradılıb. Analizlər ən müasir avadanlıq və cihazlar vasitəsilə aparılır.